Verilmiş ədədlərin sadə, mürəkkəb və ya nə sadə, nə mürəkkəb olduğunu təyin edin. Qısa xatırlatma üçün deyim ki, sadə ədəd elə natural ədəddir ki, yalnız iki böləni var. Həmin bölənlər isə 1 və ədədin özüdür. Məsələn, 3 sadə ədəddir. 3-ün yalnız iki böləni var. 1 və 3-ün özü. Başqa sözlə desək, 3-ü almaq üçün yalnız 1 vur 3 hasilindən istifadə etmək olar. Mürəkkəb ədəd elə natural ədəddir ki, 1 və özündən başqa da bölənləri var. Nümunələrə baxacaq. Nə sadə, nə də mürəkkəb olmayan hala da bu misalda toxunacaq. Gəlin ilk öncə 24-ə baxaq. Elə natural ədədlər haqqında fikirləşək ki, 24-ü onlara böləndə qalıq qalmasın. Həmin ədədləri bölən olaraq qəbul edirik. Aydındır ki, bu 1-ə və 24-ə bölünür. 1 vur 24 elə 24-dir. Həmçinin 2-yə də bölünür. 2 vur 12 edir 24. Deməli, 12-yə də bölünür. Həm də 3-ə bölünür. 3 vur 8 bərabərdir 24. Əslində, bunun sadə ədəd olmadığını göstərmək üçün bütün bölənlərini toplamaq lazım deyil. Açıq aydın görünür ki, 1 və özündən başqa da bölənləri var. Deməli, mürəkkəb ədəd olacaq. Gəlin bölənlərin qalanlarını da yazaq. 4-ə də bölünür. 4 vur 6 da 24 edir. Bütün bu ədədlər 24-ün bölənləridir. Yəni, 1 və 24-ün özündən başqa çoxlu böləni var. İndi isə 2-yə baxaq. 2-nin qalıqsız bölündüyü natural ədədlər 1 və 2-dir. 2-nin həqiqətən də başqa böləni yoxdur. Yalnızca 1-ə və özünə bölünür. Bu da sadə ədədin tərifinə uyğundur. Odur ki, 2 sadə ədəddir. 2 həm də cüt olan yeganə sadə ədəddir. Tərifdə də deyildiyi kimi cüt ədəd 2-yə qalıqsız bölünür. 2 də 2-yə bölünür. Buna görə də cüt ədəd sayılır. Amma təkcə 1 və 2-yə bölünür. Odur ki, sadə ədəddir. Amma cüt olan hansısa başqa bir ədəd həm 1-ə, həm özünə, həm də 2-yə bölünür. Yəni, 1 və özündən əlavə başqa bir ədədə də bölünür. Odur ki, mürəkkəb ədəd sayılır. Unutmayın ki, 2 sadədir. Amma 2-dən başqa bütün ədədlər mürəkkəbdir. İndi isə maraqlı bir hala baxacaq. 1. 1 yalnız 1-ə bölünür. Sadə ədəd sayılmır. Çünki tək böləni 1-dir. 2 böləni yoxdur. Özü də 1-ə bərabərdir. Amma sadə ədəd olması üçün 2 bölən olmalıdır. 1-in isə yalnızca 1 böləni var. Mürəkkəb olması üçün isə 2-dən çox bölən olmalıdır. Yəni, 1 ədədin özü və başqa bir bölən olmalıdır. Buna görə də 1 mürəkkəb də deyil. Deməli, 1 nə sadə, nə də mürəkkəb ədəddir. 17-yə də çatdıq. 17 1-ə və 17-yə bölünür. 2, 3, 4, 5, 6... 7, 8, 9, 10, 11, 12, 13, 14, 15 və 16-ya bölünmür. Yəni, yalnızca 1 və özünə bölünür. Odur ki, 17 sadə ədəddir.